Hər kəs ki indi mübarək hadisə əsasən hər günə falan falan belə deyə gözəlliklər, gözəlliklər. Amma bu gün eşitdik. Kimlər ki bundan qabaq eşitməyib, bilməyib o xəstələr. İndi çıxartsa o çörək paylarını, o indi şamildir də. İnşallah qəbul eləyəndir. İnşallah. Ümid eləyirik Allahın rəhmətləri hər şeydən böyük. Şeyxin sağlığı ruhları